Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti və Türkiyə Xüsusi Xidmət Orqanlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Dövlət Təhlükəsizliyi Xidmətində istintaqa aparılan cinayət işi çərçivəsində təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində axtarış elan edilən şəxs yaxalanıb. Azərbaycan Respublikasının vətəndaşı 36 yaşlı Salih Adilov Türkiyənin Van şəhərində saxlanılaraq ölkəmizə gətirilib. 2008-ci ildə Salih Adilov tərəfindən Dini Radikal Qruplaşmanın digər üzvləri ilə birlikdə Tərtər rayonunda yerləşən N saylı hərbi hissənin döyüş postuna silahlı basqın edilib. Bir əsker öldürülüb, bir əsker ağır yaralanıb və hadisə yerindən müxtəlif silah sursat oğurlanıb. Silah məsələsi ortaya düşdü ki, silahı necə tapaqmız, silah şey eləmək lazımdır. Harada götürməli idi silahlar? Bu Tərtər şəhərində, yəni o çatsın nömrəsini bilmirəm. Yadımda deyil. Getdik, girdik çasta, yəni biz özümüzdə bizim hərbi geyim var idi ki, yəni ki, səssiz olsun da bu məsələ çox səsə qarışmasın. Amma sonradan fikirləşdik ki, səngərdə ağır silahlar var, onlar bizə çox lazımlı silahlar da orada. Əgər hara geçsən, yəni o silah lazımdır bizə. Nə silahlar lazımdır sizə, nə olur var? Ağır mərmili, böyük mərmili silahdır, məsələn, deşəkə şeydir, o silah. O əsnada, yəni, biraz əskərlə şey çıxdı aradı ki, yəni konflikt çıxdı ki, siz kimsiniz filan. Dedim, get, şeylə, biraz getdi, təzdən çöndü, yaxalaşmana bir də itələyəndi bıçağla burasına vurmuşdum. Sizdən gedən qruplaşmanın digər üzvlərində hər hansı odlu silah var idi mi? Ha, orada tapanca şey var idi, bizə tapanca var işte, mən bıçağı götürmüşdüm üzərində. Salih Adilov cinayət məsuliyyətindən yayınmağa müvəffəq olaraq, ölkə hüdudlarından kənarda qanunsuz fəaliyyət göstərən silahlı birləşmələrin tərkibində iştirak etmək üçün 2009-cu il mayın 14-də Azərbaycan Respublikasının ərazisini İran istiqamətində tərk edib. Oradan isə qaçaq yolla Pakistanın Şimali Vəzirstan vilayətinə gedərək Taliban terror təşkilatının himayəsi altında fəaliyyət göstərən Vüqar Hacızadənin rəhbərliyi etdiyi terror qruplaşmasına qoşulub. Sonra gördük, hamı bir-bir tutulur, yəni bu işdə artıq şey var, problemlər başladı. Yəni, ondan sonra mən də şeylə, pasportla İran sərhədindən çıxdım, yəni Azərbaycandan çıxdım. Yəni. İran gedəndən sonra getdik şey ərəsinə, yəni Tehrana getdik, orada bir müddət qaldım. Ondan sonra da çıxdım, qarışıq bir yer olsun. Pakistan ərəsinə getdi, şeydə, o sərhədlərinə getdi. Burada bir dənə qrup var, yəni orada sadəcə olaraq başqa qrup yox, Taliban da orada hamısı. Təlim verildi, aldım orada. Nə təlim keçmişsin? Mesela avtomatdan, pekadan. Nə qədər müddət qaldınız Vəzirstan vilayətində? Orada normal təqribən 5 ilə yaxın, yəni o bölgədə, Pakistan, Afqanistan, Vəzirstan, o bölgələrin hamısında. 2010-cu ildə Vüqar Hacızadə Beynəlxalq Antiterror Koalisiyasının qüvvələri tərəfindən məhv edildikdən sonra həmin qruplaşmaya Salih Adilov başçılıq edib. 2014-cü ildə Taliban terror təşkilatının vasitəsilə o gizli yolla Türkiyəyə, oradan isə Suriyaya getmək istəyərkən İran ərazisində yerli hüquq mühafizə orqanları tərəfindən həbs edilib. 2019-cu ildə azad edildikdən sonra Salih Adilov qeyri-qanuni yolla Türkiyə ərazisinə keçərək orada gizlənib. Qasab yolla gəldim İrana, İrandan da istəyirəm Türkiyə keçim, orada tutuldum, 5 il mənə həbs verdilər. Məhkumluq həyatı bitdikdən sonra dostlarımdan var, dostlarımdan nömrə aldım. Ondan sonra dedim, mənə bir qaçaq Türkiyəyə apara bilərsiniz. Dedilər, apararaq. Türkiyənin hansı şəhərinə gəldin? Van şəhərinə. Hazırda həbs olunan Salih Adilov barəsində cinayət işi davam etdirilir.